sizlər izləyicilərimiz qoxurdu çar bilimizin qəsəbəsindən sizlər üçün Gülüşadlıq sarayı tərəfində məxberi deyilən ərazidə xəyal məcurda yapın 2 sotunun içində 90 kvadratlıq təmirli ucuz qiymətə həyəti geniş olan bir həyət evi təqdim etmək istəyirəm. Evin yaxınında maşın da Asfaltla örtülüb də bir yerdən külsünü, düzbaxlıq antikli, hər bir tərəfində 4 ətrafında rahat çoxlu sönsül var. Sağ, sol, arxa istiləri, futbol istəsinə giriş burdadır hamsinin. Ətrafı demək olar ki, tamamilə yaşayışdır. Asfaltla 500 metr məsafədədir. Məhəlləsi Marquto var evin kommunallarından qaz, işıq, içməli suyu. qiymət belə Əlaqə nömrələrimiz ekranda var. 35 minindən satışa çıxıb buraya əlavəcə endirim olacaq. Əlaqə nömrələrimiz ekranda, deməli, aşağı tərəfdə sağ hissədə yerləşir. Əlaqə nömrələri ilə əlaqə saxlayıb gəlib öbər. Yaxından baxaq bu evin sahibi ola bilərsiz. Ev həqiqətən çox keyfiyyətli evdir. Yerləşdiyi yer yaxşıdır, həqiqət yaxşıdır. Demək olar ki, bu qiymətə bu kvadratda bu həyat evi çox e bir az sayda çıxır. İnşallah baxın gəlib evin sahibi olun. Keçək insansız. tərəfində belə görünürsüz. Tam çıxış qoyulubdur həmçinin işıqlandırma söldə bütün xətləri tamsa çəkilib. Hardasa 1 ildən çox ki, azılanıbdi. Yəni bunun içərisinə şarayd olmuşam hardasa daşıçı görülübdi, uzun müddət daşıçında qalılıbdı, şəkər vurulubdu, asıst dişlər görünüb və bu təmir işləri yenə başa çatılıb. Görürsüz, divarlarda maliyar işləri yeni görülübdi, hələ ki maliyar nisarlar qalır. Mətbəx hissəsi burdadır. Bir də nəzərlərinə bunu diqqətlə fikirləyin. Geri bu mətbəxlərdir. Xanlar üçün ən çox istədiyi geniş mətbəx məhz bu ətdədir. Qiymət gəldikdə təklif edirəm 35.000-dən satışa çıxalsaq endirimi təbii ki olacaq. Bu hissədə isə yerləşəcək pəncərlər qovlardan ölçü üçün normaldır. Pombalı, yəni bu olduğu divarlarda maliyyə işləri demə başı 2 gün müddətindən başa çatır. 2 gün sonra tam az servisləri bir yataq otağı bu səbəbdir. Bütün pəncərə öz həyətinə baxır, zəvorlandaq səphəsi var. Şığırlıq hava alır bir evdir. Salon zer boşluqda pelmetlı qışlağı görünür. Diyara gəlsə, bu isə də yerləşir. bizlə qatılmaq üçün bu videodan başlayaq. Şu andakı zəyin videomuzu videonu izlədikdən sonra bəyənbi və unutmayın. Sağ olun, dəyərli izləyicilərimiz, özünüzə yaxşı baxın. Gəlin növbəti dəfə görüşməyə.